Əmirli Tofiq Şəmsəddin oğlu 27 fevral 1992-ci ildə Cəlilabad rayonunun Fətəllü Qışlaq kəndində anadan olub. İqtidar təhsilini doğma kəndindəki məktəbdə alıb. O, Göytəpə şəhər Dilsali məktəbi təhsilini davam etdirib, həmin məktəbi 2010-cu ildə bitirib. Tofiq Əmirli 2011-ci il iyul ayında hərbi xidmətə çağırılıb. Xidmətdə 2012-ci il yanvar ayını başa vurandan sonra ehtiyata buraxılıb. O, müddətdən artıq xidmət etmək üçün 2012-ci ildə DSX-də yenidən hərbi xidmətə başlayıb. Tofiq Əmirli 2-ci Qarabağ müharibəsinin ilk günündən azğın düşmənlərə qarşı mübarizədə snayperçi kimi fəal iştirak edib. Füzuli, Xocavənd istiqamətində gedən döyüş əməliyyatlarında ciddi göstərib. O, Cəbrayıl rayonunun Mirək kəndi ətrafındakı ağır döyüşlərdə oktyabr ayının 13-də qəhrəmancasına şəhid olub. Əmirli Tofiq Şəmsəddin oğlu ölümündən sonra prezidentin müvafiq sərəncamları ilə vətən uğrunda Cəbrayıl azad olunmasına görə medalları ilə və vətənə xidmətə görə 3-cü dərəcəli ordenlə təltif edilib. Söyle aid olmadan düşmesin yaş gözüme. Şimdi ben neredeyim, sen nerede? Dışarıda kar yağıyor benim içime yağmur. Ağlama göz bebeğim, biraz daha dur. Yüreğime basa basa içimden yar gidiyor. Ağlama iki gözüm, biraz daha dur. Hey.